Zaqatalanın Muxax kəndinin 5 küçəsində yaşayan sakinlər mavi yanacaq problemindən əziyyət çəkir. Baxmayaraq ki, kəndin əksər hissəsində 30 ilə yaxındır ki, qaz var, 20 ildən çoxdur sözü gedən 5 küçədə evlər qazlaşdırılmayıb. Səbəb nədir? Niyə sakinlərin problemi ilə maraqlanan yoxdur? Əməkdaşlarımız problemin nə vaxt həll ediləcəyini öyrənməyə çalışıblar. Bizdən 100 metr üst tərəfdə biz çox şadırıq ki, bizim qonşularda qaz var. Biz də istəyirik ki, belə şərait olsun. Paxıllıq etmirlər. Sadəcə bu sual onları çox düşündürür. Cavab tapa bilmirlər. Əgər qonşuda qaz varsa, niyə bizdə yoxdur? Zaqatalanın Muxax kəndində qaz xətləri uzun illərdir ki, var. Amma qəribədir ki, 5 küçədə olan evlər hələ qazlaşdırılmayıb. Hər il gəlirlər, söz verirlər, düzələcək, düzələcək, düzəlmirlər. Hər ildə demək olar ki, 500 manatlıq odun alır. 2-3 illik şulx alıram. Şulxuya da harcısı 400-500 manat pul gedir. Bu az vəsait deyil. İmkanımız yoxdur onu almaq. Burada 20 ildən yuxarıdır, yaşayış gedir, cəmaat yaşayır burada. Amma qaz məsələsi çox problemlər yaratır. Hal-hazırda odun məsələsi də çətindir burada yandırmaq üçün. Ancaq yaxından qaz xətti keçdiyi halda bizə burada nəsə çəkiliş ləngiyir. Çox xahiş edərdik ki, aidiyyatlı orqanlar bura qazın çəkilişində köməklik etsinlər. Sakinlər bəzi hallarda evlərində qorxa-qorxa qaz balonlarından istifadə edir. Bəs kənddə qaz xətləri olduğu halda 80-ə yaxın ailə niyə bu imkandan məhrumdur? Bu illəri 110-dan artıq kənd və yeni yaşayış massivinin qazlaşması nəzərdə tutulur və bu proses birliyin öz daxili imkanlarının hesabına həyata keçirilir. Söz gedən yeni yaşayış massivinin təbii ki, qazlaşması Azərqazın gündəliyindədir. Bu işlər mərhələli şəkildə həll olunduğuna görə növbəti illər üçün bu məsələnin də reallaşması nəzərdə tutulur. Hər halda işlərin mərhələli həyata keçirildiyi məlumdur. Amma Muxax kəndində ümumi qaz xəttinin olduğu halda qazlaşdırılmayan bir neçə küçədə yaşayan sakinlərin mavi yanacaqla təminatı o qədər də çətin görünmür. Yəqin məsələnin həlli o qədər də uzun çəkməz. Hacı Ömər İsayev, Saadət Ayazqızı, İlkin Mirzəyev, Zümrüd İbrahimova, ATV Xəbər, Zaqatala.